Hər vaxtınız xeyir olsun. Biz bu dəfə sizinlə bilinçik hazırlayacağıq. Amma bilinçikimiz ətli deyil, toyuqlu və şüitli olacaq. Öncədən bildirim ki, stəkanımızın ölçüsü 200 ml-dir. İlk başda 2 stəkan deməli unu tökürük və 2 stəkan unu tökdükdən sonra digər ərzaqları da ardıcıllıqla tökəcəyik. Və bunu da qeyd edeyim ki, çox pratik və rahatdır. Hər biriniz ev şəraitində rahatlıqla hazırlaya bilərsiniz. Hətta ilk dəfə mətbəxə girənlər üçün də çox ideal reseptdir. Məsələn, 1 çay qaşığı duz və 1 çay qaşığı şəkər tozu bu qarışımımıza əlavə edirik. Desə 2 stəkan süd əlavə edirik. Südü istəsəniz ilıq da tökə bilərsiniz və soyuq halda da heç bir fərqi yoxdur. Mən adətən ilıq eləyirəm, amma indi tələsdiyim üçün, vaxtım məhdud olduğu üçün soyuq halda tökdüm. Və ardınca isə deməli, hardasa yarım stəkanın yarısından ilıq su əlavə edirik. Daha sonra yumurta əlavə edirik 2 ədəd. Məndə kənd yumurtası idi, onu istifadə elədim. Ən sonda isə deməli 3 xörək qaşığı duru yağ əlavə edirik. Bitki yağı, fərq eləməz, zeytun yağı, günə baxan, hansını istəsəniz onu əlavə edərsiniz. Və sonra dediyim kimi bu qızıl ortanı tutuzduraraq qarışdırırıq. Digər mühüm nüans isə bilinçik üçün olan bu tavamızdır. Bunu bir balaca isitdikdən sonra yüngül yağla belə eləyirik və daha sonra artıq bilinçiklərimizi əlavə edib bişiririk.